Ama biz yeniden ülke gündemine qayıdaq, çünkü artık müəllimlerin yer değişmesiyle bağlı müsabiqə başlayıb ve bu müsabiqə barədə, yəni müəllimlerin iş yerinin değiştirilmesiyle bağlı söhbət gedir. Bu müsabiqə barədə etraflı məlumat almaq istəyirik, bunun için isə əməkdaşımız Nuranəyə bağlanırıq. Nuranə, müəllimlərin yer dəyişməsi ilə bağlı müsabiqə başlayıb. Ümumiyyətlə proses necə gedir? Hansı yeni məlumatlar var? Bir daha hoş gördük. Hər birinizə artıq bugün saat 11-dən etibarən həmin müsabiqə başlayıb və müsabiqə aprelin 17-si saat 11-ə qədər davam edəcək. Bu isə Bakı və Sumqayıt şəhərləri eyni zamanda Abşeron rayonu istisna olmaqla həyata keçirilir. Burada yeni bir əmsallar var. Həm bu əmsallarla bağlı, həm ümumiyyətlə prosesin gedişatına bağlı istəyirəm ətraflı məlumatı bizə Təhsil İnstitutu İnsan Resursları Mərkəzinin direktoru məlumat versin. Hoş gördük sizi. Proses necə həyata keçiriləcək? Müraciət edənlər içərisində yer dəyişmə necə baş verəcək? Hoş gəlmisiniz, təşəkkür edirəm efir vaxtı üçün. Bugündən etibarən qeyd etdiyiniz kimi dövlət ümumi təhsil müəssisələrində müddətsiz müqavilə ilə çalışan müəllimlərin iş yerinin dəyişdirilməsi prosesinə start verilir. Vətəndaşlarımız əvvəlcə miq.edu.az saytında yerləşdirilmiş müvafiq keçid vasitəsilə qeydiyyatdan keçməlidirlər. Qeydiyyat prosesi tamamlandıqdan sonra onların elektron ərizələrinin yoxlanılması həyata keçiriləcək. Ötən qaydalarda edilmiş dəyişikliklərə əsasən əvvəlcə şəhid ailəsinin üzvü olan müəllimlərimizə vakansiya seçmə imkanı veriləcək. Onların yerləşdirilməsi həyata keçirdikdən sonra isə digər müəllimlərimiz üçün vakansiya seçimi aktiv olunacaq və onların yerləşdirilməsi həyata keçiriləcək. Ümumilikdə yer dəyişmə prosesi Təhsil Nazirliyi tərəfindən həyata keçirilən və hazırda dövlət ümumi təhsil müəssisələrində çalışan müəllimlərimizin sosial rifahının artırılması istiqamətində aparılmış proseslərdən biridir. 2018-ci ildən etibarən ümumilikdə 6500-dən çox müəllimimiz məhz yer dəyişmə imkanı qazanmışdır. Qeyd etdiyimiz kimi ötən ildən etibarən aparılmış dəyişikliklər nəticəsində qaydalarda müsabiqədə əvvəlcə şəhid ailəsinin üzvü olan müəllimlərimiz vakansiya seçimi edirlər və onların yerləşdirilməsi həyata keçirilir. Daha sonra tətbiq olunan əmsallar arasında hərbiçi ailəsinin üzvü olan şəxslərə tətbiq olunan əmsallar var ki, əri və ya arvadı hərbiçi olan şəxslərin balları 10% artım əmsalı ilə hesablanır. Uzun müddət həvəsləndirmə tədbirlərinin tətbiq olunduğu müəssisələrdə çalışan müəllimlərimiz də burada üstünlüyə malikdirlər. Belə ki, əgər bir müəllim 3-5 il müddətində həvəsləndirmə tədbirlərinin tətbiq olunduğu müəssisələrdə çalışırsa, onların balları 5% artım əmsalı ilə hesablanır. Əgər bu müddət 5 ildən daha uzun bir müddət əhatə edirsə, bu zaman onların artım əmsalı 10% gəlib çatmış olur. Bir müəllimimiz öz iş yerini həvəsləndirmə tədbirlərinin tətbiq olunduğu vakansiyaya dəyişirsə və bu onun faktiki yaşayış yeridirsə, bu zaman da müəllimlərimiz 5% artım əmsalından yararlana bilirlər. Ümumilikdə proseslə bağlı müəllimlərimizin hər hansı imtahan verməsinə də ehtiyac yoxdur. Bir müəllimin əvvəlki illərdən olan diaqnostik qiymətləndirmə və ya işə qəbul nəticəsi varsa, onun ümumi təhsil müəssisəsində çalışdığı müddət 3 ildən artıqdırsa, o bu proyektdən, bu linkdən, bu şəraitdən istifadə edə bilər. Çox sağ olun, təşəkkür edirəm Nurlan bəy. Və bir daha qeyd edək ki, müəllimlərin yer dəyişmə müsabiqəsi ilə bağlı məlumatları nəzərinizə çatdırdıq. Bu saata çatdıracaqlarımız hələlik bu qədərdir. Söz ötürürük sizə. Təşəkkür edirik.